Salam, hoş gördük sizi, değerli həmvətənlər, azərbaycanlılar. Bugün biz İlham Əliyevin Dağlı Qarabağ üzərindən növbəti bir xəyanətinin, növbəti bir oyunun haqqında sizə məlumat verəcəyik. Və siz şahid olacaqsınız ki, İlham Əliyev İran hakimiyyəti ilə razılaşıb və Dağlı Qarabağda tikintinin aparılması üçün razılıq verib, saziş imzalayıb. Bütün bunlardan öncə kanalımıza abunə olun və videomuzu bəyənin ki, daha çox insan bizi izləyə bilsin. Deməli, dəyərli izləyicilər, 1998-ci ildə Heydər Əliyevin imzalamaqdan imtina etdiyi və yadınızdadırsa İranda səfəri zamanı o, hətta İranın İranlı nazirə çox öz etirazını bildirmişdi və həmin sazişi imzalamaqdan imtina eləmişdi. Nə idi bu saziş? Bu saziş Dağlı Qarabağda, Azərbaycanın hal-hazırda işğal altında olan Dağlı Qarabağ ərazisində, xüsusilə Cəbrayıl rayonu ərazisində, Araz çayı üzərində Xudafərin və Qız Qalası hidroqovuşaqları və sülh elektrik stansiyasının tikintisi ilə bağlı bir saziş idi. Heydər Əliyev bundan imtina eləmişdi. Amma 23 fevral 2016-cı il, 18 il sonra prezident dəyişmişdi. Heydər Əliyev yox idi və İlham Əliyev idi. İlham Əliyev İranda səfəri zamanı saziş imzalanır. Bir neçə sazişlər imzalanır. Sazişlərdən biri də Araz çayı üzərində, yenə qeyd etdiyimiz Xudafərin və Qız Qalası hidroqovşaqlarının və su elektrik stansiyalarının tikintisi və istismarı ilə əlaqəli idi. Bu ərazi Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuş Azərbaycan torpağı Cəbrayıl rayonunda yerləşir və artıq onun üçün vəsait ayrılıb, İran burada körpü, su elektrik stansiyasının tikintisinə başlayıb. Sözsüz ki, bu sosial şəbəkələr üzərindən böyük bir rezonans doğurdu və dərhal İranın Azərbaycandakı səfirliyi bunun, bəli, İran orada tikinti aparır, amma bunu Azərbaycanın razılığı ilə, rəsmi Bakının razılığı ilə aparıldığını bildirdi. Dərhal sonra Xarici İşlər Nazirliyinin mavini Xələf Xələfov açıqlama verir və o qeyd edir. 23 fevral 2016-cı ildə ölkə başçısı İlham Əliyev İrana səfəri zamanı belə bir saziş imzalanır. Təsəvvür edirsiniz, Azərbaycanın işğal olunmuş ərazisində Azərbaycan İrana icazə verir ki, o orada körpü təmir eləsin, o orada su elektrik stansiyası tiksin. Kimin üçün? Sual budur. Niyə İlham Əliyev atasının imtina elədiyi sazişi 18 il sonra İlham Əliyev imzalamağa qərar verir? Nədir İlham Əliyevi buna vadar eləyən səbəb? Və bir məqamı sizin diqqətinizə çatdırıram. Saziş 23 fevral 2016-cı ildə imzalanır və dərhal sonra aprel ayında məlum aprel döyüşləri başlayır. Mən iddia eləmirəm bunun aprel döyüşləri ilə bir sıx bir əlaqəsi var. Amma bu sözsüz ki, bizdə böyük şübhələr yaradır. Niyə Azərbaycanın Dağlı Qarabağ bölgəsində, Dağlı Qarabağ ərazisində işğalda ola-ola İlham Əliyev buna icazə verir? Niyə? Səbəb nədir buna? Axı ondan Azərbaycan dövlətinə bir xeyir yoxdur. Çünki hal-hazırda o torpaqlarımız işğal altındadır və 27 ildir mənasız davam edən danışıqlar prosesi Azərbaycan əhalisinin Dağlı Qarabağa, Dağlı Qarabağın geri qaytarılmasına olan ümidlərini çox dəhşətli dərəcədə sarsıdırıb. Biz hər gün, hər ay şəhid veririk. Niyə İlham Əliyev belə bir saziş imzalayır İranla və vəsait ayrılıb, artıq İran tikintinin də başlayıb? Sual budur, niyə İlham Əliyev sən belə bir saziş imzalamağa məcburmu edilirsən və yaxud da niyə imzalayırsan? Məcbur edilirsənsə, kim Azərbaycanı buna məcbur edir, buna vadar edir? Bu, Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycan qanunlarına xəyanətdir. Bu,
bütün hüquqların tapdalanması deməkdir. Və utanmadan, qızarmadan Xarici İşlər Nazirinin Mavini Xələxələfov deyir ki, ondan ermənilər istifadə eləməyəcək. Siz buna inanırsınızmı? Baxın, mən sizə sual verirəm, dəyərli izləyicilər, əziz həm vətənlərimiz. Siz buna inanırsınızmı? Dağlı Qarabağda, ermənilərin işğal altında olan ərazilərdə bir şey tikiləcək və oradan ermənilər istifadə eləməyəcək. Bu, əlbəttə ki, bizə, azərbaycanlılara böyük bir xəyanətdir. Və biz, azərbaycanlılar, bu cür xəyanətlərə sustuqca daha da böyük xəyanətlər bizə eləyəcək. Onsuz da Dağlı Qarabağ üzərindən Azərbaycanın hal-hazırki iqtidarı, həm Heydər Əliyev hakimiyyəti çox böyük xəyanətlər elib, vicdansızlıqlar elib. Azərbaycanın 6 rayonu məhz Heydər Əliyevin dövründə işğal olunub və yaxud da satılıb. Bu, böyük bir faktor, tarixi bir faktor. İlham Əliyev nə ilə məşğuldur? Azərbaycandakı sosial etirazları polis dəyənəkləri ilə susturmaqla məşğuldur. İlham Əliyev düşünür ki, siz təsəvvür etsiniz, axırda 2020-ci ildir, İlham Əliyev bunu 2016-cı ildə, 4 il bundan öncə Əliyev belə bir xəyanət edib ölkəyə. Bu, həqiqətən Azərbaycan üçün çox böyük bir fəlakətdir. Azərbaycanlı kimliyi üçün, Azərbaycan vətəndaşı üçün, Dağlı Qarabağ üçün böyük bir xəyanətdir. Və utanmadan bizə çıxıb deyirlər ki, baxın, Xələxələfov deyir ki, orada ermənilərə deyir, onun xeyri olmayacaq. Məlum açıqlaması da buradadır. Utanmır adam. Azərbaycana xəyanət edirlər. Azərbaycanın sərvətlərini talayırlar. Və Azərbaycanın ən yaralı yeri olan Dağlı Qarabağın ətrafında yenə də oyun oynayırlar. Məhər İlham Əliyev, sən fikirləşirsən ki, sən devriləndən sonra tarixin zibilliyinə səni bu xalq göndərəndən sonra sən Cəbrailə mi qaçacaqsan? Azərbaycanın işğal altında olan ərazi ermənilərə mi sığınacaqsan İlham Əliyev? İndidən orada hər cür vəziyyətin yaranması üçün ermənilərə hər cür köməkliyə eləyirsən. Bunun başqa bir adı yoxdur. Və biz azərbaycanlılar, dəyərli dostlar, biz azərbaycanlılar buna sustuğumuz müddətdə belə xəyanətlər, belə zərbələr bizə daha çox olacaq. Sağ olun, salamat qalın.